Mesela sual var. Sualım böyle bunlar idi. Bir de elə belki gelmişken bu meseleni de elə toxunaq bu meseleye. Çünkü mənə de çok sayılı yazılar geldi. Biz ötən verilişlerimizde. Mən istəyirəm ki tam suallarımı bitirim. Sonra siz rahat Kur'an'daki elmi, müasir elmi qabaqlama, Bibliyada İslam müjdəsi bunlara daha geniş vaxt ayıra biləsiniz. Misal üçün biz ötən verilişlerin birinde Xomeyninin cinsi değişmiyorlar fətvasından danışdıq. Mən baxdım ki yazdılar siz əsassız danışırsınız, belə şey yoxdur, o orada belə deməyib. Ona görə siz nə əlaqə saxladım, dedim ki biz keçən dəfə danışdıq bunu. Bunu biz nəyə əsaslanıb dedik? Bəli. Sizdən xahiş elədim ki bunu bu verilişimizdə əsaslandıraq biz. Ona görə Samin bəy bu kitab nədir belə? Bu kitab Xomeyninin kitabıdır, Təhrir-ül Vasilə kitabıdır, məşhur. Birincinin də Xomeyninin. Xomeyni bəli, Aha. Ruhullah Xomeyni, Allah'ın ruhu deyilir, Xomeyni onun kitabıdır, adı ləqəb elədir. Aha. Bu o Bu kitabıdır. bunu bəs hardan tapdınız bu kitabı? Bu kitabı mən düzü mövzuna toxunmaq istəmirdim. Bir məşhur fetvaçı var Xomeyninin, Südəməl məsələ oyunları, o yeri deyil burada deməyin. Onu mən eşitəndə heç cür inanmadım. Allah şahidi ki, mən inanmadım o söhbətə ki, belə düzdür deyə, inanmadım. Bu kitabı pul verdim, mən Bəhreynlə gətirdim. Bəhreynlə sərgi var, kitab sərgisi var idi İran kitablarının. Və sözü ki, bu kitab Livanda çap olunur, Livanda ucuzdur deyə, elə bütün insanlar orada çap edir, Ərəb ölkələri deyək və s. Və orada çap olunur, ama Bəhreyn satışda idi. Bu kitabı aldım və özüm gözümlə oxudum ki, o fetvanı gördüm. Yəni, hər insan eşitdiyini, O hər su da eşitdiyini Mərşan yaymalıdır. meselesi. Bəli, bəli, o burada da, ama O onu, da var burada. bu kitabda da bəli. Sözsüz ki, inanmırdım ama aldım, özüm de gördüm. Lakin indi elim artık daha çok inkişaf edeyim. Ben danışacağım 2003 ile danışıyorum. Onu onda belə eləyir. Siz o birincinin şeklinde gösterin ki bilinsin kimden söhbət gedir. Mən elə mənə maraqlı geldi. Belki ondan Bize o fetva, Gülünç fetvada onu bazı söhbətler olup istemezdim onu. Ama burada cinsi değişmeyi biz danışmıştık. Dediler ki, elə fetva yoktur. Onu ben istedim ki, burada gösterim ki, okuyayım. Ve orada da göndermişim size ki, görürsünüz ki, hakikaten de biz şer atmıyoruz. Onu göstererek bu bir şeklini tapa. Yok o değil. Axırıncı şekil var idi. Lap sonuncu. Deyəsən Xomeyni şəkil axtarır. Ha, onu axtarırdı. Yok yoktu. Lap sonuncu. Aha budur da. Doğru mu? Bak gör. Kardeş. Ha, bu fetva. Bəli, bu Ben. fetva o açıq aydın kitabxanadır, İran kitabxanasıdır vəsait. Bütün nə var o kitablar var. Həmin bu kitabın əlində olandı və o da orada internetlə göstərir orada. Ki, yəni görsünlər ki, biz heç sizə şər atmırıq, əlbəttə şər atmaq olmaz, günah haramdır. Sadəcə olaraq biz elmi mübahisələr, bəhslər edirik, ədəblə, elmlə, tənqid edirik, amma təhqir Yo, olmadan. mənim özümə Bəli. yazdılar axı, dedilər siz şərh atırsınız, yanlış məlumat verirsiniz falan. Mən də sözün düzü də çaşdım ki, dedim bəlkə doğrudan bilmədən günaha girərik, şərh atarıq. Yəni ona Əlbəttə ki, görə biz nə xahiş söz edirəm deyiriksə ki. hamısı dəqiq gözümdə görmədim, hesab demirəm mən. Misal üçün, burada həmin bu kitabda məhz səhifə, ikinci cild 567-ci səhifədir. Və min hər təğyir el cinsiyyə, cinsi dəyişmək. Belə başlayır. Məsələ 1. Zahir adamın hürməti təğyir cinsi racul bil mara, bil amel və bil aks. Deyir ki, Xomeyni kişinin şəkli. cinsini əməliyyat edib dəyişməsi qadın olması və qadının da kişi olması adam hürməti təğyir. Haram deyildir. Bunu Xomeyni deyir. Kişinin demir ha, bəzən bizə efirlərdə və ya da insanları aldatmaq üçün deyirlər ki, yox burada hermafrodit aiddir, iki cinsli doğulan aiddir, xeyir elə demir. Birbaşa deyir ki, kişi yox burada hermafrodit aiddir, iki cinsli doğulan aiddir, xeyir elə demir. Birbaşa deyir ki, kişi özünü qadın, qadının da özünü kişi etməsi haram deyil. Əsl qadın, əsl kişidən söhbət. İndi gəlir həmin o ikinci söhbətə. Vakədə lə yəhrumul aməl fil xunsə li yasirə mülhəqən bi əhli cinsəyin. Və həmçinin ikinci fətva. Ərəbcə Həmçinin oxuyursunuz da bu bəli, Ərəbcə Ərəbcə. oxuyuram kitabından və orada da efirdə də göstərildi birbaşa öz saytlarından. Bəli. Vakədə lə yəhrum el aməl fil xunsə li yasirə mülhəqən bi əhli cinsəyin. Və həmçinin iki cinsli. Bax, xunsə bu deməkdir. Ki, həmçinin iki cinsli də əməliyyat eləyərək iki cinsdən birinə nisbət edilməsi haram deyildir. Yəni birinci əsl orijinal kişi özü qadın edə bilər deyir, əsl qadın özün kişi edə bilər deyir. İkinci deyir ki, xunsiyadır həmçinin, o germafrodit de cinsini dəyişib digər cinsə nisbət edilə bilər. Hətta burada deyir ki, məsələ 2568-ci səhifədə Xomeyni deyir ki, lo təğayyur al-am sara ammeten və bil aks. Əgər əminin cinsi dəyişərsə, bibi olacaq. Və bibinin cinsi dəyişərsə, əmi olacaq.
Allah, bu bir abırçılıq diye. Mənim qınamıyım doğrudan bir abırçılıq diye. Ve deyir ki, əgər dayının cinsi dəyişərsə... Onu ərəbcə oxuyun ki, qoy, ola bilər ərəbcə bilənlər. Bəli, leotara gəlir, amma sarı amma tən, və bilaks. Əgər əmi, əminin cinsi dəyişərsə, bibi olacaq və bilaks. Yəni, əksinə, yəni, həmçində bibinin cinsi dəyişərsə, əmi olacaq. Vəl-xalə, xalətən və bilaks qədər, həqiqədər. Və xal, dayı deyir, cinsini dəyişsə, xala olacaq. Yəni, xala da cinsini dəyişsə, dayı olacaq. Açıq aydın burada icazə verir, oxuduq. Yəni, burada germofrodit deyil, açıq aydın kişidən gelir söhbət ki, özün qadın eləyə bilər, açıq aydın qadın özün kişi eləyə bilər.